da sizə qala 6 müalicəvi suyunu verildiyi yeri göstərəcəm. Bu cür belə bir yerlərdir. Deməli, bunun bu tərkibi yazılıb burada. Bu truskavik suyu ilə eyni tərkibə malikdir. Tərkibində deməli hidrokarbonat, sodium, kalsium, naftuzə tipli üzvi maddələr tərkibi ilə. Sadəcə bunu həkim göstərişini etmək lazım, çünki tərkibindəki üzvi maddələrin çoxluğundan dişlərin blombu ovula bilər və dağılmaya məruz qala bilər. Ona görə burada onun temperaturu da göstərilir və miqdarı göstərilir. Deməli, biz istəcəyik isti 38-42 dərəcə və bir stəkan, tam stəkan içəcəyik və 150 qram. Bu temperaturu seçək eləyək. Orada 3 temperatur seçimi var. Deməli, 18-20, 33-35 və 38-42. Biz içirik 38-42 dərəcə. 38-42 dərəcə 150 qram. Kartla yaxınlaşdırıq və su hazırdır. Sadəcə su içərkən bu cür bunlardan istifadə olunur. Çünki səmin su dişə toxunmamalı. Dediyim kimi, dişin blomb qatını ova bilər və yaxud da dağıda bilər. Ona görə dişə toxunmamaq üçün bu cür avadanlıqda istifadə olunur.